müqəddəs Pasxa günü, yəni isə Peyğəmbərin dirildiyi müqəddəs gün bu il pravoslav təqvimi ilə mayın 5-də qeyd edilir. Pravoslavlar bugün kilsəyə gələrək şam yandırıb ibadət edirlər. Ənənəyə görə dindarlar bayramdan əvvəlki cümə axşamı səhər kuliç bişirir, axşam Pasxa hazırlayır. Bazar günü isə bişirdiklərini kilsəyə gətirir, Pasxa süfrəsi arxasında bir-birini Pasxa və kuliçə qonaq edirlər. Ona görə böyük bir bayramdır bugün. Hristos Vaskresi, Vayisin Vaskresi, yəni İsa Peyğəmbərimiz yenə bizimlədir. Necə deyərlər, bizim də orucumuz uca bugün açılır demək olar. Eyni bir şeydir. İsa Peyğəmbərimiz Musa Peyğəmbərimizlə eyni bir dərəcədə. Prosto biz İsa deyirik, müsülmanlar İsa Peyğəmbər deyirlər. Ona görə bugün biz orucumuzu açırıq, bayram edirik ki, onun dünyaya gəlməyi, təzədən özünü bizimlə olmağını göstərir. Pravoslavlar deyir ki, Azərbaycanda qəriblik çəkmədən bayramlarını rahatlıqla qeyd edə bilirlər. Hər il gəlirəm, imkanı olan kimi kilisədə hətta gəlirəm, ibadət edirəm. Yəni, bayramla asılı olmayaraq, əlbəttə ki, fərqli olmayaraq, hansı mən Rusiyada da olmuşam, çox ölkələrdə belənişə, yəni xarici ölkələrdə olmuşam. Hətta bu bayramı Azərbaycanda elə bir ki, öz bayram kimi belə, yəni öz vətəndaşı olduğum kimi, pravoslavlar olduğun kimi, yaşadığın kimi onu çox yaxşı münasibət baxırlar, qarışılırlar. Hətta da gəlib getmək, yəni yerləşdiyin yer də münasib, dostupni yerdir. Yəni adam gəlib gedə bilir vaxt olanda. Belə ibadət edə bilir. Hərəniz öz dilini ibadət edə bilir. Pasxa bayramını qeyd etmək üçün təkcə pravoslavlar kilsəyə üz tutmur. Kilsədə müsəlmanlara da rast gəlmək mümkündür. Doğrudan da bura gəlmək çox gözəl şeydir. Çünki mətləb alırsan. Mən inanıram, özüm namaz qılıram, məsələn, müsəlmanam da. Bütün mətləblərimi almaq istəyirəm. Mən şam yandırdım burada, dilək elədim hamısı üçün, özüm üçün, ailəm üçün, istədiklərim üçün. Bunların da bayramları mübarək olsun. Necə bizim müsəlman bayramımızdır, ruslarımızın da bayramı çox gözəl keçir. Şam yandırdıqca, dilək tutduqca, bədənimdən elə bil ki, ağrılar çıxırdı. Özümü çox yüngül hiss elədim. Nuray Kemal, Amerikanın səsi üçün.